dost gəlişi bayram olar deyirlər. Elə evdəkilərə salam aparan Aytəkinin gəlişi bu dəfəki ev sahibi üçün əsl bayram idi. Çünki çoxdan gözlənilən qonaq idi. Vaxtınız xeyir olsun. Bizi hər həftə sevə-sevə izləyən, gözləyən dəyərli tamaşaçılarımız yenidən evlərinizin qonağıyıq. Və çalışırıq ki, hər həftə sizi yeni müğənnilərlə tanış edək, yeni ailələrdə olaq. Əgər buna imkanımız çatırsa, artıq illərlə nə xoş bizə. Bugün də biz sevilən, gənc bir ifaçının ailəsində qonağıq. Özləri bizi qonaq çağırıblar. Yeri gəlmişkən, geyinmə görə Fardi mağazasına təşəkkür edirəm. Çox sağ olun, var olun, saçıma görə, turacıma, makyajıma görə isə arzuma təşəkkür edirəm. Xanış deyir ki, indi artıq dedim ki, kimin evindəyik. Aytəkin, bu evi sizin üçün tikmişəm ki, siz gələsiniz, bizi bu evdə çəkəsiniz, yeni evdə. Görək ki, xanış bizi necə qarşılayacaq? Xoş gördük, necəsən? Yeni evində, xoş gördük sizi, necəsiniz? Salamlaşanda deyirəm ki, gəlin, gəlin, atasısınız da xanışı, gəlin burada, gəlin zəhmət olsun. Adınız necədir? Adım Şöhrətdir. Şöhrət. Xanış Şöhrət oğlu. Bəli, maşallah, maşallah. Məhsul Şöhrət kişi bu. Sən demə? Məşhur şöhrət kişiymiş. Deyirəm, xanış bizi dəvət eləyəndə dedi ki, Aytəkin, bu evi tikmişəm ki, ilk dəfə sən gələsən, qonaq olasan. Sonra baxacaq da şöhrət müəllim, hə? Sonra da xanışı evləndirəcəyik. Allah Allah, siz xoş gəlmişsiniz, həmişə siz gələsiniz. İnşallah, bura xanışın öz evidir. Allah xeyrim versin, gözü dolusu görsün, həmişə xeyir işlərdə, toyda. Qalanı da qaldı ki, İmişildə mənim işilini Soltan Muradlı kəndindən. Allah qoysa, bir qonalığa da mənim işildə sizi qonaq dəvət edirəm. Xanışın sənət yoldaşlarına, hamımız bir yerdə gələr. Maşallah, xanış. Şöhrət müəllim qəşək danışıq qabiliyyəti var. Hələ bilir. Hələ sən başlamamısan. Şöhrət müəllim başladı. Biz dedik ki, birinci biz gələk, xanış təzə tikib. Bu evi mübarəkdir, xanış. Təşəkkürünü bildirirəm. Xoş gəlmişsiniz. Mən də bizi izləyən bütün tamaşaçılara salam deyirəm. Siz dediyiniz kimi deyil. Mən bu evi sizə qorat ikimişəm, onu demədiniz. Həqiqətən, sizin verilişə qorat ikimişəm. Nəyə qorat? Çünki həmişə baxırdım, xoşum gəldi sizin verilişdən, maraqlı verilişdir. Çox sağ, nə gözəl biz insanlara stimul. Və elə bu evdə də ilk veriliş sizin verilişdir. İnşallah əğız düşərir olar, çünki çoxların əğız düşərir olub. Hə, indi inşallah, yox, işi bilir, elə işin içindəyəm də mənələ. Xanış, sənin maşınındır bu? Hə, bu mənim o toylara sürdüyüm məşhur maşınımdır. Başqa maşının da var ki, toylara sürdüyüm budur, başqası başqacı. Elə Allah bol eləsin, nə bilim, qismət. Qismət, qismət. Çox şükür. Valla, maşallah, adam belə elə çalışqan, zəhmətkeş gəncləri görəndə sevinir. Bilirəm ki, xanış, siz tikmişsiniz evi yoxsa? Yox, yox, özü, mən demək olar ki, xanışın işlərinin heç biri mənliyi döyür. Avtomobili də özü alır. Bəli, hamısın, xanışa heç kim. Nə, o özü bir dəfə efirdə dedi, dedi, hay bu kreditdir, nəm kiminsə, hamısı bir Allah şahiddir ki, özünün öz zəhməti ilə. Aha, bəs xanışı evləndirəndə necə? Qızı biz seçəcəyik, yoxsa özü? Yəni ki, bu boyda işləri görən adama özündən ağıllı insan lazımdır. Özü şükür Allaha, özü qismət olar deyib, bir ilə inşallah bizi... Sevindirəcək. Analarımız evdədir, xanış. O söhbət olaraq... Anadan mənə evdə damışsın. Aha, o söhbət olaraq daha yaxşıdır. Elçilikdə özüm də varam. Bir halda ki, evin ilkinə biz gəlmişik, o xeyir işlər bizdikdir. Həyətdə belə qarşılandıqsa, gör bizi içəridə nələr gözləyir. Ona görə də vaxt itirmədən xanış Şöhrət oğlunun yeni evinə keçirik. Evinə xeyir işlərə gələk. Valla, keçin, aha, xanış ayaqlarını çıxardır. Mən... Getdiyim evlərə neyiniyim? Bu mənim efir ayaqqabımdır. Kes, kes, kes. Ona görə üzrli hesab eləsinlər. Mübarəkdir. Evdə misiniz nə iyi gəlir? Belə yeni rənglənmiş, yeni boyanmış evlərin iyi gəlir. Mübarəkdir evin işiyin. İnşallah xoş günlərinə gələk bu evə hər zaman. Bu hər biri əziyyətdən olub. Öz əziyyətimizdən olub. Gəlin, Şöhrət müəllim, siz maşallah qəşək danışırdınız. Atam bayaq dedi, ayla atamın demək olar ki, bunun çox işini atam özü həll edib. Mən toyda olanda atam sağ olsun. Elə 5-6 ay həmin ustaların yanında atam özü durub burada, yəni bunun hamısında atamın nəziyyəti var. Təhsil atamıyor, bizim evdə hamının nəziyyəti var burada.
Siz nə işlə məşğulsunuz şəhərdə? Mən rayonda kətdə yaşayıram. Oğlunuz qazanır, siz də yeyirsiniz. Yox, düz o da var. Tanışdan başqa da oğlum var mənim, üzr istəyirəm, böyüklərdən dönə-dönə. Özüm neçə evladınız var? Üç, iki oğlan, bir qız. Maşallah, onlar evləndirmişsiniz qızlar. Yox, qız gedib, onlar subaydı ikisi də. Oğlanlar subaydı, ha. Qoçaq oğlanlardır da, mən belə başa düşürüm. Şükür Allaha. Allah hamıya qoçaq evlatlar nəsib eləsin, xeyirli evlatlar nəsib eləsin. Necəsiniz? Gəlin bir görüşək də sizdən. Bəs bizi siz qarşılamalısınız da. Adınız nədir? Gülüm. Gülümdür? Gülüm. Gəlin görüm yanıma Gülüm. Sizin ananızdır? Şərif müəllim, Allah can sağlığı versin. Neçə yaşınız var? Yəni 70 neçədir? Necə böyük evladınız Şöhrət müəllimdir yoxsa var? Yox. Aha, nəticə var? Yox. Nəvələr var? Çox da xanım. Oğul tərəfdən yoxdur, ayrılar var. Var. Öz adını Gülüm deyir. Deyir, yəni Gülüzaram, amma mənə Gülüm deyir. Aha, biz gəldik ki, başlanğıc verək. Xanışın evində bir çəkiliş eləyək, sonra da sizlə bərabər elçi gedək, qız tapmışsınsa. Allah qoysa, hələ tapmamışıq, özü tapar. Allah həməşə xeyir işlərə gələsiniz, xeyir işlər görkəsin, xanışa can sağlığı, evdən xeyir versin, hamımızdan bir kəm. Siz birinci dəfəsiniz bizi kimi, yoxsa gəlmişdiniz xanışın evi? Gəlmişəm. Xanış da yaxşı oğlandı, yaxşı mehriban, böyük kiçik yeri bilən oğlandı, çox yaxşı mehribandı. Allah həməşə olsun, bol elə. Ən çox xanış istəyirəm. Elə xanış oxşuysa, nəni oxşuysa? İstəyirəm, o nə olsa mənə gəlsin. Ay, gör, nəvələr baxır, deyir, ən çox xanışı çox istəyirək. Ah, xanış, xanış yaxşı görün, baxım eləyir, hə, nənə? Elə, yaxşı. Deyirəm ki, əsas budur da, yəni, nənə, hə? Nə alır sizə? Don alır, geyim alır, pul verir. Hər şey, elə özü puldur mənə. Düz deyir, belə oğlanı kim istəməz? Allah sizi var eləsin. Qonaqlara nə hazırlamışsınız? Gəlinə nə hazırlatmışsınız? Necə qaynanasız siz? Neçə ildir qaynana ilə Sadət xanım yaşayırsınız? 30 ildir, hə? Can, çox belə sakit dedi, 30 il. Narazılıq yoxdur da yəqin, belə qaynanadan kim inciyər? Siz 3 evladınız var. Siz hansını çox istəyirsiniz evladlarınızdan? 3-ünü. Valla, əslində var olun ki, belə tərbiyəli, gözəl evlat böyütmüsünüz. Allah sizin... Özü bu yerə gəlib çıxıb xanış. Xanış öz gücünə bu yerə gəlib çıxıb. Xanış, sənə musiqi təhsilin var da? Bəli, musiqi təhsilin var. Ustadım Ehtiram Hüseynovdur. Birazdan gələcək, dəvət edmişəm. Sənə kim kömək olub? Onu birazdan Ehtiram gündən danışacaq. Bax, əlindən tutub sən o musiqi məktəbinə aparan oldu mu? Mən musiqi məktəbinə özüm getmişəm. Öz atam qoymurdu məni. Özü də burada yanı bilir. Bir neçə dəfə evdən qaçıb gedmişəm, bizdə rayonda yol pulu deyirlərdi, onu da vermirdi. Özüm qaçıb gedirdim. Sən də pul vermə. Yox, tədətə olmaz axıdım. Yox, mən istəyirdim ki, həqiqi inusta girsin, məsələn, gələcəkdə polis, belə fikrim vardı. Orta məktəbi yaxşı oxuyurdu, həqiqətən. Sonra özü dedi, mən də deməyinə baxmadı. Dedim, ürəyim hara istəyir, orada gedir. O da Allahın qismətidir. Nənə ilə söhbət eləyəcəyik birazdan. Səadət xanım bir qəşək çay hazırlasın. Qalxaq xanışın o qonaq otağında bir söhbət eləyək ailə ilə, daha yaxından tanış olun. Amma mən mətbəxtə görüm, bizə imişlilər nə hazırlayıblar? İmişlinin ən dadlı yeməyi hansıdır? Yarpaq dolması. Var bu günləri. Nə gözəl. Onda qəşək bir çay hazırlayın, gedək oturaq, bir az da ailə ilə yaxından tanış olaq, sonra xanışın qonaqları olacaq, sənət dostları olacaq, gəlin. Hə, xanış, xeyirli olsun, maşallah, nə gözəl tikmisən. İki mərtəbədən ibarətdə, hə? Demək olar, üçdür, bu ikidir. Hə, üç niyə? Çünki bu qanunlu iki mərtəbədir. Biz də eldində kürsü deyirlər də ona, yəni 8-10 daşın üzərində artıq üç mərtəbə səlir o da. Nə deyirəm, xanış deyirsə olsun elə. Bəli. Nə qəşək mənzərəsi var buranın. Gə bir baxaq görək, xanış burada özünə nə qurub, nə düzüb qoşub. Hə, xanış, bu nədir? Bu da eyvanı. Bəli, özün üçün, buradan baxırsan. Mənzərə də yoxdur, ay xanış. Mənzərə deyəndə ki, mən burada ən gözəl mənzərəm bizim məhcid görsənir. Gecə vaxtı çıxıram buradan, o məhcidi mən buradan görürəm, Heydər məhcidini. Hə, oradan Heydər məhcidini görürəm. Və ən çox bura mən yaydılə xoşuma gəlir, gecə vaxt toydan gəlirəm,
Bak burada bir çay içirəm, yavaş yavaş baxıram. Nə ifa eləyirsən, nə xanış burada? Bax, ürəyindən nə keçir? Burada vallahi nə bilim, ürəyimdən gələn o bəzi ifalar var ki, burada oxuyuram onu. Bəlkə tamaşaçılar üçün də bir ifa eləyəsən. Rabbim bana bir dert vermiş, dərdin adı gönül yarasıyam. Kapanmıyor sönmək bilməz, yanar durur gönül yarası. Ata zordan el çalır. Xanuş, deyəsən qonaqlarından da gələcəklər birazdan. Nənə gəldi. Nənə gəldi, hə. Gəl görək hələ. Xanuş, sənin ali təhsilin var? Yəni... Mən elə bil ki, texnikum bitirmişəm də Bakı Humanitar Kollecini. Elə gördüm səsi var, elə belə eləyirdim, deyirdim Xanuş oxu görək, oxu, oxu. Axırda da belə. Xanuşun hansı mahnısı sevirsiniz? Hər mahnısını ən çox Xanuşun şey, könül yarasın. Bayaq ifa etdiyin, hə? Ondan sonra çox mahnıların hamısı. Ehtiram, xoş gəlmisən. Gəl, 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 Ehtiram, gəl. Əsas, əsas gəlin, gəlin. Ustaddır, müəllimdir. Gəl. Xoş oldu ki, sən də bu günləri bizlə bərabərsən, Xanışın yanındasan. Çünki bugün onun üçün önəmli gündür. Biz bu evdəkilərə salam verilişi olaraq Xanışı tamaşaçılara təqdim edəcəyik bu günləri. Daha yaxından tanış olacaqlar. Gülüm nənəni tanıyan var idi? Yox. Bax, tanış oldular indi, tamam. Əsas nənəni... Bir dəfə də çəkilmişəm. Harada çəkilmişsin? Şəhid bulağı tiktirmişdi, orada yaxşı veriliş çəkdirdi. Ehtiram məlum oradaydı. Ehtiram məlum da oradaydı, çəkilmişəm. Rayonda çəkilmişsin. Hə, rayonda. Onda siz efir adamısınız da, nənə, hə? Mənim musiqi ilə bir istədəndən həvəsim var musiqi. Bək, elə sizin də səsiniz var imiş, kişi qoymuyub o vaxtı. Hə? Var idi. İstedat nənədən keçib də, durdun var idi. Babasının da var idi, dədəsinin də səsi var. Mənim atamın oxumağı, indi Ehtiram mənim özü istəyirəm, başqa cür oxuyur yəni atam. Atam çox gözəl oxuyandı. Oxumağı özü atıb, 30 il bundan qabaq. Amma atam əvvəl oxuyandı. Atam bugün doxusun, səsi yerindədir yəni. Elə bugün oxumalıdır. Oxuyar da bugün. Xanış, sən tamaşaçılara sevdirən bir ifan var idi, cavanlığım. Cavanlıq bəli, onu mənə əvvəl gönüllü ya, sonra cavanlıq sevdirdi, onu iki dəfə mən oxumuşam. Yəni, kim desə ki, mən oxumuşam, yəni mən onu birincisi mən oxumuşam, nətər mən oxumuşam. O şiir çoxdandan var. Gileyli bəylərin şiiridir, onu bütün xanəndilərimiz, müğənnilərimiz başqa muğam üstü oxuyublar. Amma onu, o improvizə üstü ki, də mən oxumuşam. Yəni, onu kim bedirsəm, məsələn, mən hazıram, o zaps, birinci mən zapsım, onun milyonlarla baxışı var. Mənə də xalqımızı o sevdirib, yetərə qədər. Hansı ifaydı o? Bəlkə bir tamaşaçılara xatırladaq. Cavanlıq ölüncə qalaydı məndə. Birazdan oxuyaram onu verilişdə inşallah. Canlı-canlı oxuyaram. Ehtiramla necə tanış oldu Xanış? Bir axsaqqal kimi, mənim mətər deyim, bir böyük qardaşım kimi, ustadım kimi. Mənim üçün axsaqqaldır. Çünki mənim nə işim olursa, indi başqa verilişlərdə olub ki, mən həmişə orada Ehtiram mənim arxalamışam. Çünki nəyə görə, o insan mənim üçün əvəzsiz bir insandır. O mənim böyük qardaşımdır, mənim əzizimdir. Yəni mənim evimin elə ilk açışında da olub. Mən bir sirri də açım. Xanuş deyir ki, elə bu torpağı da Ehtiramdan almışam. Satmısan, yoxsa yo, hədiyə vermişsən Ehtiram? Hədiyə verim. Yox, əslində... Məndə də sir qalmırdı, nəyə? Yox, tam işte. Ona görə verilişində gəlmirəm. Ehtiram mənim hər verilişimdə, mənim hörmətli qonağımdır, özü də bilir. Yəni, xətirini dünyalar qədər istədiyim insandır. Yaxşı ki, varsan Ehtiram, orada da bu sənətdə səni kimi bizim dəyərli sənətkarlarımız var. Biz də sevə-sevə səni hər zaman verilişlərdə görmək istəyirik. Nə olar ki, indi bir sir də açıram da Ehtiram, bir sir açaq. O elə böyük bir sir deyildi. Yəni, orada nə var, bir qəbahət bir şey deyil, bir böyük bir şey deyil. Yox, satmısan hədiyə vermişsən. Hədiyə verim. Yox, elə ikisindən də. Hə, şirinliyimi verib də. İçindən də. Aha, xeyirli olsun. Xanışın digər qonaqları da gəliblər. Hə, kimlərdir? Baxıq, Günay indi gəlir hələ Xanış. Mən fikirləşirdim ki, Günay artıq evdə olmalı idi. Mənim duet ortağım, ansamblımızın üzvü. Və? Günay xoş gəlib. Və mənim əziz qardaşım Orxan. Orxan Ləkbatanlı. Orxan mənim həm əmmoğuldur, həm yerimdir. Ay, qoy Xanış haqqında deyim xoş sözü, qoy Xanış haqqında deyim xoş sözü, onun bizsün xətri əzizdir düzü, gülüm nənə qarşılayıb dur bizi, onun üçün lap açıldı ürəyimiz bizim, onun üçün açıldı ürəyimiz bizim,
onun için açıldı üreğimiz bizim. Gerek Aytekin hamı haberdar olsun, Xanış tək istedatlar aşkar olsun. Bizim ehtiram kardeşi var olsun, göz qabağında geleceğimiz bizim. Göz qabağında geleceğimiz bizim. Onun için açıldı üreğimiz bizim. Onun için açıldı üreğimiz bizim. Hanımlar da bakır oradan bizlere, hoş bakarlar şair diyen sözlere. Güzel bir süfre açmışız sizlere, halaldır duzumuz çöreğimiz bizim. Halaldır duzumuz çöreğimiz bizim. Neneni gördük, aslı büreğimiz bizim. Bak bu Orhan beləcə salamlaşdı, sözünü də dedi. Süfrə demişkən, hər kəsi dəvət edək, əyləşsinlər. Nənə, bir də indi qonaqlarımıza dedim, əyləşin. Bir nənə ilə biraz söhbətim var. Ya, nənə, ən düzünü nənə danışır. Günayı necə, bəyənirsiniz? Hə, yap, yaxşı nənə deyirəm. Yaxşıdır, düet ortağı kimi yaxşıdır. Hə, yaxşıdır. Necə, belə bir gəlin istəyərdi sözünüzdə? Özü bilə. Hə? Yoxsa deyəcəksiniz ki, Xanış müğənni ilə ailə qurmasın? Xanış özü seçəcək, özü bilər. Ha, kimi alsa, kimi özü seçər, nəyinə qarşıcaq onu. O biri qızlar da tanıyırdı nənə, duet ortaqları Xanış? Yox, mən duet ortağım deyəndə ki, məsəl üçün, olub ki, nə tərim, məsəl üçün, mənim ən uğurlu duet ortağım çox Günay olub. Nəyə qoru? Çünki Günay evimizə layiq bir adamdır. Günay da sevirlər, seçirlər. Bizim dəyərli sənətkarımız Səkinə xanımın tələbəsidir. Tez-tez Səkinə İsmailova ilə bir yerdə efirlərdə görürük. Əvvəlcə salamlayıram. Dəvətiniz üçün sizə, Xanışa təşəkkürümü bildirəm. Gözəl nənəmizə salamlayıram. Adətən biz deyirik ki, mən nənə ilə pavruqayam. Sən də işi qurmusan, Günay. İşi nənə ilə qurub. Amma sənətə gələndə bilirsiniz ki, mən 15 yaşımdan profesional səhnələrdəyəm, televiziyalardayam. Bunun üçün də siz aparıcılara təşəkkürümü bildirəm. Xanəndə kimi təhsilimi alsam da, efirlərdən xanəndə kimi tanınsam da, toy da düşünürəm bizə lazımdır. Bu sənət yolunda, ustadım bəli Səkinə xanımdır, salamlayıram. Toy camiyəsində, toy sahəsində ustadım Xanış Şöhrət oğludur. Mən heç vaxt onun bu sahədə mənə çəkdiyi əziyyəti unutmaram. Düzdür, toylara gedirdim özüm Xanışdan əvvəldə. Amma Xanışla toy oxuyanda sonra gördüm ki, toy oxumağın məsuliyyəti bir başqadır, bütöv toy oxumaq və Xanışdan öyrəndim. Mən bir söz deyim, mən ehtiram sevdən təhsil alsam da, mən o janrı oxumuram. Məsələn, mən bu günləri muğamlarımızı bilirəm, əlimə məsələn evdə qavalım var, məsələn qaval alın, mən bu günləri xanəndəkən payaq. Amma mən o yolu oxumuram, o stil oxumuram. Özüm, mən öz dəstik xəttim var və bunda deyim ki, mənlə toy oxumaq çətindir. Mən toy müğənnisiyəm. Yəni, mənim o işimdə məndən heç kim oxuya bilməz. O işim var, o gördüyüm iş. O işdə mən başqa cürəm. Ona görə nənə sənə heç nə demir də. Görürsən, elə qətiyyətlə danışırsan ki, sonra da deyirəm, ay nənə, qızı sən seç, heç qoyar, yox. Ona demişəm, ən birinci dəfədən demişəm, Xanış, boylu buxunlu qəşək bir qız al. Ən birinci dəfədən demişəm. Hündür boy olmalı. Hündür boy olsun, qəşəng olsun, özünlə yola çıxanda şey olur. Oy demişəm, Xanışa, intə özü bilər. Yox, biz aldığımızdan yola çıxmayacaq. Yəni, yox, olmayacaq o. Əsas olduq, xarici görkəmi gözəl olsun, hə? Qəşəng olsun. Nə deyir, onu da elə Xanış xahiş edirəm. Özün bilərsən bundan sonraki nə. Xanış, doğrudan bu çox çətin sənətdir, çətin peşədir. Bilirəm ki, mən diqqət elədim, tanış oldum, gördüm ki, sən zəhmət əziyyət çəkmisən bu işə gəlmək üçün və çəkirsən, bundan sonra da o əziyyəti də sevə-sevə çəkəcəksən. Doğrudan çox çətindir, ailənin yükü üzərində olub, öz məsuliyyətin üzərində olmağı, elə deyilmə? Uşaqlığımdan əziyyət çəkir. Ailənin yox, bütün, belə deyərəm ki, o nəslin yükü mənim üzərimdədir. Nəsil deyəndə bizdə nəsil, o böyük bir nəsil deyilik. Nə mənədir? Yəni bizim əmələrim, hamısı, yəni mən bunun hamısını mən eləmişəm. Nə mənədə mən eləmişəm? Allah xalqımıza, elimizə, obamıza bərəkət versin. Bizim, məsələn, mən gecə olur saat 5-də, 6-də evə gəlirəm. Heç öyle olur ki, mən 3 gündən, 4 gündən evə gəlmirəm. Mən gecə toydan gəlirdim,
Mən evim olmadığı üçün kiraya da tutmurdum ki ev. Nədir, nədir, mən o pulu yığam, o pulu mən rayona göndərəm, atam, anama göndərəm. Mən gecə internet klubu vardı, yatırdım. Biz burada internet klubu vardı, onun gecəsi 2 manat idi. Paket açılırdı, gedib mən orada kristlosu vardı. Səhərə kimi orada yatırdım, heç kimin xəbəri yox idi. Mən tezdən durub gedirdim dərsə, mən dərsdə demək olar ki, başımı qoyub stolda yatırdım ki, gün orta mən tuaya gedəcəm. Mən bu əziyyətləri görüb gəlmişəm. Mən, üzr istəyirəm, babam da imkanlı olub, o bir babam da yaxşı imkanlı olub. Bir qəfil o yoxsulluğu gördüyüm üçün, mən yenidən o yoxsulluğa, onu nətər deyim, o görmüşəm onu. Mənim səhvim yoxdur. Səhvim olmadığı üçün mən heç nə eləyə bilmədim. Çünki mənim, mətən deyim, bir, üzr istəyirəm, bir baş aşağılığı bir işim yoxdur mənim. Mən gəlmişəm bu həyata, kişi kimi gəlmişəm, bizim kişi kimi də gedəcəm bu həyatdan. Yəni, başqa bir səfər getirilməyəcəm. İnşallah ki, hər şey istədiyin kimi olar. Amin, inşallah. Və keçək qonaqlarımıza. Qonaqların hamısı gəldisə, demək, süfrə arxasına keçmək vaxtıdır. Qarşıda bizi təkcə ləzzətli təyamlar deyil, musiqi ziyafəti də gözləyir. Qonaqlarımız gəlib, məclisimiz düzəlib, ay xanış, maşallah. Bugünləri burada əyləşən qonaqların hər biri xanışa doğma əziz insanlardır. Güzel. Musiqiçilərimizi salamlayırıq, xoş gördük. Xanış, zəmin toxumusa təqdim et musiqiçilərimizi. Bunlar mənim ansamblımın yarısı da, çünki yer balaca olduğuna yarısını deyəm. Ən önəmliləri də bulardılar. Nurlandı skripkada. Bəli. Ansamblın bədii rəhbərdir, mənim qardaşımdır. Amiddir, nağara ifadçısı mənim qardaşımdır. Ramin də sintezatordadır. Yerim işləndi. Ehtiram, baxmayaraq ki, xanış özü də vurğuladı ki, muğam təhsili alıb, hətta evimdə deyir, qavalım belə var. Amma janr etibarı ilə xanış biraz daha başqa janrda ifa edir, başqa tərzdə ifa edir. Nəsə iradların olur, yoxsa bəyənirsən elə belə? Ümumiyyətən, musiqi ilə məşğul olan ifasının hamısı milli musiqinin muğamı bilməlidir, bir mənalı şəkil. Əgər bilmirsə, hansı janrı oxuyursa fərqi yoxdur. Yəni, orada uğur qazana bilmir. Xanışın da təhsili muğam təhsili olub. Bakı Musiqi Kollecində mənim tələbəm olubdur o vaxtı. Təxminən 2010-cu illər olardı. 2012-16. Hə, o illərdə, 2010-cu illər. Belə. Yəni, bacardığımdan, bildiyimdən öyrətmişəm. O da bacardığı qədər onu mənimsəyib. İndi şükür ki, bugünə ki, artıq öz istədiyi yolda, o janr deyirsiniz, orada uğur qazanıb, bizim xalqımız tərəfindən sevilir, erişən ilərə mütəmadi dəvət alır. Təbii ki, Allah rəhmət etsin, Ərvan Məmmədova bir həmin söz dedi ki, əgər səni bir kəndə iki zəvvəl toy aparırlarsa bir rayona, deməli, yaxşı oxusan səni aparırlar. Oxumağa da göz qabağında, oxuyur maşallah. Uğurlarda daha da bol olsun. Bir halda ki, musiqiçilərimiz buradadır, xanış. Bir gözəl ifa ilə davam edək bugünkü günümüzü. Mən birinci ifa edə bilmərəm. Təbii ki, mənim ustadım buradadırsa, birinci ifanı mənim ustadım eləyəcək, mənim evimdə. Oldu, böyük məmniyyətlə Ehtiram Hüseynovun yeni bir, belə deyək, nəfəs verdiyi bir bizim xalq mahnılarından var. Onu, bəstəkar mahnısı. Ehtiramın bir gözəl yeni ifası var, onu eşidək. Çeviri ve Altyazı M.K.
Nərciz oldu, Nərciz Etramın belə deyərdi, yeni mahnılarındandır. Çox sevilir, doğrudan da çox da gözəl ifa etmisən. Var olasan, səsinə qüvvət. Və mahnıya görə bunu aranjman edən bizim çox dəyərli dostumuz, gözəl musiqiçi, bəstəkar, aranjmançı, prodüser Asif Kərimov. Təşəkkür bildirirəm, Asif mənim var olsun. Salamlayırıq buradan Asif mənim. Ki, mahnını mənim üçün belə deyək. Yığıb düzəldib, var olsun. Təşəkkürümü bildirirəm. Hərdən deyirlər ki, Xanış Əflatun Qubadovun yolunu gedir. Belə deyərdi. Yox, yox, yox. Mən heç kim yolunu getmirəm. Onun kimi deyir. Yəni, mən elə eşitmişəm. Mən heç kim yolunu getmirəm. Mən heç kim deməsək, Xanış kimisə yolunu oxuyur. Mənim öz dəstik xəttim var. Heç kimə də özümü oxşatmıram. Nə əl hərəkətlərdən, nə qol hərəkətlərdən, yəni yox. Onun əl qol hərəkətlərini mən idmansı deyirəm. Oxumaq barəsində yandı. Mən heç kimə özümü oxşatmıram. Yaxşı, onda özün kimi günah ilə bir ifa et. Biz məsələn, də səni dinləyək. Niyamədin müəllimin mahnısını oxuyacam. Aha. Mən onun da stilində oxuyacam. Aha. Onun kimi səsən də oxuya bilməyəcəm onu. Onda onlar Orxan əvvəlində bir şey edəcək. 100%, 100%. Buyur. Bir əbədi dünyanın olan deyiləm. Zamanı çatanda mən də gedəcəm. Bu qərib şəhərdə qalan deyiləm. Gözümü açdığım kəndə gedəcəm. Mənə deməyin ki, təklik ağırdır. Mən onu hamıdan yaxşı bilirəm. Güya bu xoşbəxtlik Hasan çağırdı. Mən dedim gəlmirəm, ya da gəlirəm. O sənə qəm verər, xoş günü alar. Yalançı dünyada budur bazarlıq. Bu boyda ürəyi daşımaq olar, ölən sevgilər üçün soyuq məzarlıq. Qəlbimdə bu qədər qüssə, kədər, qəm, heç özüm bilmirəm hara gedəcəm. Bu dərdi insanla bölə bilmərəm. Allahla bölməyə ora gedəcəm. Allahla bölməyə ora gedəcəm. Vətənə bağlıdır arzum, diləyim. Vətənsiz döyülməz bir an ürəyim. Dağlarda solmayan gülüm, çiçəyim. Bağlarda tükənməz bağrım olaydım. Giləyli bəylər məna ver sözəm. Ey gülə gülə böhtan deyirlər üzəm. Ömrümüz qalaydı gül kimi təzəm. Xəzan bilməz, xəzan bilməz bir baharım olaydı əzinəm bir dəmə. Ey doldur içim bir dəmən. Ömür keçdi, gün keçdi. Cavan olmam, cavan olmaram bir daha. Bir tanəyim oyunumdan çıxlanmışlarım. Yüzü qoşan atılsan da qoşa düşmərim. Bir zərrənin işığına milyonlar şərik. Dünya sənin, yes.
Oradan öz dəsti xəttin var, öz tərzin var, sənə uğurlar arzu edirik. Həm də ifa edəndə o qədər ürəkdən ifa edirsən ki, maşallah, maşallah. Bu işin içindədir. Hə, düzdür. Oxuduqları mahnı da o qədər gözəl mahnıdır. Dahi Məmməd Araz'ın sözləridir o. Hə. Hətta o bir kadrda var, ümumi milli liderimiz kövrənir o mahnını, Niyamət Musa ifa edəndə. Çox dərin, məntiqli sözləri var onun. Oturub dərindən izah eləsin, o mahniyə kitab yazmaq olar. Hamd ol Allah. Bəli, amma Xanış da özünə məxsus ifa edir. Bəli, Niyamədi müəllim burdan salamlayırıq. Xeyr dua verib, ümumiyyətlə, Niyamədi müəllim. Bu yaxınlarda Niyamədi müəllimin mahnılarından ibarət bir papuri hazırladıq biz. İndi 3 gün ərzində bir 110 min baxışı var YouTube səhifəsində. Və Niyamədi müəllim özünə zəng vurdum. Oxu bala, oxu, amma sözləri düz oxuyur. Dedim mənim gözlərim üstə, Niyamədi müəllim. Aha, bu yaxınlarda maşallah Orxanın da bir ifası var, deyir, trenddə birincidir. Birincidir Orxan. Hə, biriydi, düşüb yavaş. Orxan olsa trenddir də özü. Trend balaylıdır hal-hazırda. O ifanı da təqdim edək Orxan, buyur. O gündə sən gördüm bir yol qırağında. Özündə tək deyildin, oğlum qucağında. O gündə sən gördün, bir yol qırağında. Özündə tək deyildin, oğlum qucağında. Dedilər mənim adımı, qoymusan övladına. Onu hər çağıranda, mən düşürəm yadına. Dedilər mənim adımı, qoymusan övladına. Onu hər çağıranda, mən düşürəm yadına. Kaş sənin oğlundan tanış ola bilseydi, pəncərəni döyərdi, yağış ola bilsi. Kaş sənin oğlundan tanış ola bilseydi, pəncərəni döyərdi, yağış ola bilsi. Tellərini darardı, külək ola bilseydi, sənə görə döyünərdi, külək ola bilseydi. Dillərimi darardı, külək ola bilseydi, sənə görə döyünərdi, külək ola bilseydi. Özgənin yarı, mən özgənin yarı. Günahdır axı yarım, dönsəm sənə sarı. Sən özgənin yarı, mən özgənin yarı. Günahdır axı yarım, baxsam sənə sarı. Sən yenidən sevsəm, günah edə bilərəm mən. Bu günahı Allaha necə izah edə bilərəm mən. Sən yenidən sevsəm, günah edə bilərəm mən. Bu günahı Allaha necə izah edə bilərəm mən.
kaç gece helvetçe yuhum olabilseydi, ruhuna ruhumla yakın olabilseydi. Kaç gece helvetçe yuhum olabilseydi, ruhuna ruhumla yakın olabilseydi. Tellerini darardım küle olabilseydi, sana göre döyünerdi yürek olabilseydi. Ellerini darardı külay olabilseydi, sana göre döynerdi yürek olabilseydi. Gevşek yok, yalan olabilseydik, bir yerde olardı, olan olabilseydik. Kaş yine yeni yetmen, uşak olabilseydik, ömrün o illerine konak olabilseydik. Orxan, xeyirli uğurlu olsun mahnın. Yəni səhv etmirəmsə bu bir sevgi tarixçəsidir. Yəni yaşanmış dostumuz danışdı bunu mənə. Qürbətdə yaşayır, özü də salamlayıram onu da burdan. Təsadüfən danışdı. Əhvalat idi, dərdləşdik, danışdı. Dedim qardaşım, sən bunun halallığını ver. Mənim üçün bu gözəl mövzudur da, yəni. Gələn kimi Bakıya oxudum. İndərdən zəngləşir, gülə-gülə deyir ki, mənim mahnım yaxşı alınır. Aytəşi xanım, bu orada Buryat Respublikası var. Onun xəritəsidir. Yəni biz bu şəhər dedik, Ulan-Ude şəhərində. Mən onu siz yaxın insan olduğu üçün sizə hədiyyə edirəm. Hədiyyədən hədiyyə olmaz, amma mən eləyirəm. Çox sağ ol, çox sağ ol. Bunu sizə inşallah evinizin gözəl bir yerinə asarsınız. Təşəkkür edirəm. Hər zaman da bizim evi xatırlayarsınız. Var ol, əziz ol. Hər birinizə təşəkkür edirik. Ehtiram, çox sağ ol, var ol. Var ol ki, yaxşı tələbələr yetişdirəsən Azərbaycan incəsənəti üçün, səhnəmiz üçün. Allah sənə can sağlığı versin öncə. Çox sağ olun, dəvətimizi qəbul edib gəlmirsiniz. Bu ev yenə deyirəm, mənim deyil, nənəmin evidir, bizim böyüğümüzündür. Yəni, hər zaman bura hamımız gələ bilərsiniz. Təbii ki, bu günləri burada oturan, indi Günay mənim duet ortağımdır, yəni öz yerində, amma iki gözəl insan, hərəsi öz sənətinin ustadıdır, peşəkarıdır. Mənim üçün böyük şərəfdir. Mənim, nətər deyim, evimin baş hissəsində oturmaqları mənim üçün hər zaman yadda qalan olacaq. Mən onlara təşəkkürümü bildirirəm, sizə, bütün kollektivə təşəkkürümü bildirirəm. Sizin həqiqətən xətirinizi çox istəyirəm. Yəni, bu... Allah kimi, nəyəsə qoyub demirəm. Yəni, özü də bilirsiniz ki, mən heç vaxt, heç kimə zəng vururam ki, mənə evimə verilişə gəlin, yox. Elə mən həmişə arzum olub ki, yəni siz bu evdə olasınız, arzulanan qonaqsınız. Ümumiyyətlə, Aytəkin xanımı üzr istəyirəm, hamı soğusun. Bəli, bəli. Üzr də sizin veriliş gedən kimi üzr istəyirəm. Onu deyə, ədədə də həmən qızı deyəm, qoqaq. Əlim yüngüldür, getdim Orxan gilə. O vaxt üzr istəyir, gələndən soğuk istəyirəm. Var olun, çox sağ olun, həmişə hörmətli olun. Bəli, dəyəli tamaşaçılar, bu günləri biz xanın Şöhrət oğlunun evində ən əziz insanları ilə bir yerdə qonaq olduq və sizlərə salam dedik. Sonunda musiqiləri olacaq sizdən sağolaşmaq üçün. Buyurun. Ay, bu veriliş bizlər üçün özəldi. Sizin veriliş bizlər üçün özəldi. Evdəkilərə salam, evimizə gəldi. Evdəkilərə salam, evimizə gəldi. Aydan da, günəşdən də gözəldi. Sanki onu qələmlə rəssam çəkib. Sanki onu qələmlə rəssam çəkib. Onu sanki qələm çəkib. Sen
eliye nifa qalıb, bu yaddaşda ürəkdə əla qalıb. Nə kiməsə bu fani dünya qalıb, nə kiməsə bu fani dünya qalıb. Nə də ki kimsə dərdinə əncam çəkib, nə də ki kimsə dərdinə əncam çəkib. Yortan olum göylərinə uçum mən, bulam olum gözlərinə süzülən, yamış olum düzlərinə. Təzə evdən musiqi sədaları ucalarsa, o ev uğurlu, bərəkətli olar deyirlər. Biz də hər kəsin ocağına şənlik, xoş günlər diləyi ilə bütün evdəkilərə salam olsun deyirik.